Sumqayçay 66 nömrəli körpələri və uşaq bağçasının böyük A qrupunda Şuşa ili mövzusunda açıq məşğələ keçirilib. Körpə fidanlar sinələrində şəhidlərimizin şəkillərinin əks olunduğu köynəklərlə zala daxil olublar. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tərbiyyəçi Səbinə Quliyevə və balaca fidanlar gələn qonaqları salamlayıblar. Tərbiyyəçi vətən müharibəsi haqqında uşaqlara məlumat verib. Biz çox qəhrəman oğullarımız Cəbrayılı dağlarında şəhid oldular. Bu qəhrəmanlardan biri də Cəbrayıl dövlət sədridir. Balacalar şəhidlərimiz haqqında danışıblar və vətənpərvərlik ruhunda şeirlər söyləyiblər. Bir şeir yazmışam, bir şəhid haqda. Mənim bu şəhidin İzzət dadı. Şəhidlik əbədi, yaşam deməkdir. Zirvələr uzaqdı millət səni, sən Azərbaycan ürəyi şükür. İlhamı ricəcək, bizlər yol qaldı. Daha sonra balacalar qruplara bölünərək öz yerlərində əyləşiblər. Tərbiyyəçi körpə fidanların bilik və bacarıqlarını yoxlayıb. Rahat hansı şəhərdə yaşayırım? Düzdür. Açıq məşğələ zamanı Pənahəli xanın obrazı canlandırılıb. Vətən haqqında şiirlər səsləndirilib. Uşaqlar tarixi abidələrimiz haqqında məlumatlar veriblər. Tərbiyyəçi Xarı Bülbülü balaca fidanları göstərib və onun adının nəyə görə Xarı Bülbül olduğunu söyləyib. Açıq məşğələ zamanı idman hərəkətləri edilib. Qruplarla iş aparılıb. Hər bir qrup öz işi haqqında məlumat verib. Uşaq sözü necə hərəkətlər ibarətdir? İstəyir. Bəs necə hecalıdır? Şişəyir. Bağçanın müdiri Günel Abbasova və qonaqlar çıxış edərək keçirilən açıq məşğələnin uğurlu olduğunu bildiriblər. Sonra fəal iştiraklarına görə balaca fidanlara fəxri fərmanlar təqdim olunub. Bildirək ki, Sumqayıt şəhərində fəaliyyət göstərən digər bağçalar kimi 66 nömrəli körpələri və uşaq bağçasında da balaca fidanların təlim tərbiyəsinə xüsusi diqqət yetirilir. Onların vətənpərvərlik ruhunda yetişmələri üçün mühüm addımlar atılır. Şəmistan Fikrətli, Dünya TV.